Tarix müxtəlif hadisələrlə rəngarəngdir. 25 iyun, yəni sabah, dünyada Beynəlxalq Dənizçilər Günü kimi qeyd olunacaq. Bəli, Prezident İlham Əliyevin 2014-cü il 19 iyun tarixli sərəncamı ilə Dənizçilər Günü peşə bayramı kimi qeyd olunur və belə gün kimi təsis edilir. Bəli, sabah biz efirdə deyilik. Elə bugündən artıq bütün dənizçiləri ürəkdən təbrik edir, işlərində uğurlar arzulayırıq. Çətin, məsuliyyəti bir o qədər də maraqlı peşələrdən biri də dənizçilikdir. Dənizçilərə bəzən dənizlərin fatihi də deyirlər. 25 iyun dünyada və ölkəmizdə dənizçilərin günü kimi qeyd olunur. Ölkəmizin sürətli inkişafında dənizçilərin xüsusi əməyi var. Onlar həm yük daşımalarda, həm də dənizdə neft-qaz hasilatında mühüm rol oynayırlar. Həmçinin Xəzərdən kənar sularda Azərbaycan bayrağı altında üzərək ölkəmizi qürurla təmsil edir. Azərbaycanın və dünya iqtisadiyyatının inkişafında mühüm rol oynayırlar. Gəmini idarə edən, səyahət zamanı bütün məsuliyyəti çiyinlərində daşıyan şəxs kapitandır. OM gəmisinin kapitanı Etibar Verdiyev 10 ildən çoxdur ki, bu sahədə işlədiyini və dənizə vurğun olduğunu deyir. 2007-ci ildən Xəzər Dəniz Neft Donanmasının müxtəlif gəmilərində müxtəlif vəzifələrdə işləmişəm. İkinci ildir kapitan vəzifəsində, hal-hazırda OM gəmisində işləyirik. Bizə təyinat limanı verilir. Təyinat limanı verildikdən sonra bizdə ümumi hazırlıqlar gedir. Kapitan növbə köməkçiləri və mexaniklər tərəfindən səfər hazırlıq planı hazırlanır. Səfər planına uyğun olaraq mənə məruz olunur gəminin hazır olub və yaxud olmadığı barədə və səfərə çıxır. Kapitan gəminin və heyətin və gəmidəki üçün təhlükəsizliyinə birbaşa cavabdeh şəxsdir. Kapitan olmaq istəyən hər bir şəxs öz məsuliyyətini dərk eləməlidir. Hər bir dənizçinin arzusu məncə təkcə Xəzərdə yox, bütün dünya okeanında üzməkdir. Mən də bir kapitan olaraq mənim ən böyük arzum ekvatoru keçməkdir. Məncə bu bütün gəmi kapitanlarının arzusudur. Gördüyünüz bu şöbə gəminin ən alt qatında yerləşir və maşın şöbəsi adlanır. Dənizçilər öz aralarında bu şöbəyə gəminin ürəyi deyirlər. Gəminin ürəyi ona görə adlanır ki, nəqliyyat vasitəsini hərəkətə gətirən mühərriklər, texniki cihazlar hamısı burada yerləşir. Ona görə də yola düşməzdən əvvəl ilk hazırlıqlar buradan başlayır. Ömrünün 30 ildən çoxunu dənizə həsr edən Məhəmməd Məhərrəmov OM gəmisinin baş mexanikidir. Məsuliyyətli və çətin peşəsi olan mexanik deyir ki, dənizə olan sevgisi çətinliklərin öhdəsindən gəlməyə kömək olur. Gəmində əsas baş mexanik odur ki, bütün gəmidə olan mexanikilərin hamısına baş mexanik cavab verir. Sahədə çıxmamızdan qabaq əvvəl bütün elə bir sənət üzərə bütün o hazırlayırsan, səfərə çıxmamışdan qabaq bütün yağlardır, yanacaqlardır, məsələn, nəyimiz çatışmır, elə bir ikinci mexanikimizə gedib, hələnin öz vəzifə elektrik mexanik var. Hamısı öz şeylərin, mühərkləri nəzərdən keçirəndən sonra biz təqdim edirik ki, biz səfərə hazırıq. Səfərlər zamanı dənizçilərin qidalanması gəminin məhz bu otağında həyata keçirilir. Gəmilərə ərzaq 15 gündən bir daşına bilir. Dənizçilər deyir ki, bura onların ikinci evidir. Çünki günlərlə, hətta aylarla səfərlərdə olurlar. Dənizçilər arasında kişilər çoxluq təşkil etsə də artıq xanımlara da rast gəlinir. Elə Azərbaycan Dövlət Dəniz Akademiyasının Gəmi Sürücülüyü Fakültəsinin məzunu Fatimə Abbasova kimi. O deyir ki, dənizi oxuduğu əsərlərdən sevib. Məqsədi isə gəmi kapitanı olmaqdır. Oxuduğum kitablardan Martin Eden-dən, Qoca və Dənizdən ilhamlanaraq, yəni mən bu peşəni seçdim. Hətta yadımdadır ki, akademiyaya qəbul olanda heç gəmini real olaraq da görməmişdim. Qadın olduğum üçün eyni zamanda mənə deyilir ki,
gəmi kapitanı olarsan, balaca şirin gəmilərdə, xəzəryanı sahələrdə üzərsən. Lakin mənim fikrim belə deyil. Mən akademiyanı bitirəcəm və böyük gəmidə gəmi sürücülüyünü yerinə yetirəcəm. Və əminəm ki, dənizləri də fəth edəcəm, inisial olduğum gəmi kapitanları kimi. Və mən əminəm ki, bu arzumu bir gün yerinə yetirəcəm. Sizə təhlükəsiz və maraqlı səyahətlər arzuluyuruq, əziz dənizçilər. Gününüz mübarək olsun. Ülviyə Qarayeva, Şəhriyar Rəhmətli, ATV Səhər.